Cənub bölgəsində onlarla kəndi sel suları basıb. Ölkədə bir neçə gündür davam edən yağışlar çayların daşmasına səbəb olub. Oktyabrın 5-nə keçən gecə Lənkəranda iri çayların daşması nəticəsində 20-dən çox kəndi su basıb. Təhlükə altında olan kəndlərin sakinləri gecəykən evlərini tərk etmək məcburiyyətində qalıblar. Fövqəladə Hallar Nazirliyi 55 evi təxliyə etdiyini bildirir. Evdə bu dəqiqə uşaqları çıxartdıq körpələri, qalanları 10-15 nəfər onun evdədir. Böyüklər evdədir, körpələri, qadınları çıxartmış. Lənkəran şəhər icra hakimiyyətindən verilən məlumata görə bir evi sel dağıdıb, bir neçə evin daş hasarları uçub, 9 körpünü sel aparıb, 7-8 yerdə isə torpaq sürüşməsi baş verib, əhali bir müddət işıqsız qalıb. Eyni durum Lerikdə də yaşanıb. Burada da sakinlər evlərini tərk etmək məcburiyyətində qalıblar. Sürüşmə nəticəsində Lənkəran-Lerik yolu tamamilə bağlanıb. Torpaq qatının, qırılmış ağacların təmizlənməsindən sonra yolda avtomobillərin hərəkəti mümkün olub. Yağış Masallıda da bir sıra fəsadlar törədib. Boradigah çayı məcrasından çıxıb. Yüzə yaxın yaşayış evinin həyat yanı sahəsi və bəzi evlərin zirzəmləri su altında qalıb. Hər il biz bu gündə oluruq. Çaylar daşıyır. Bizim ev o tərəfdə bizim ev ördəklər, toyuqlar cədə hamı suyun altında qalıb. Biz bu gündə hər il bunu çəkirik də bunu. Birinci dəfə deyil. Astara çayının daşması da 100-dən çox evi su altında qoyub. Əşlə kəndi ərazisində güclü sel avtomobil körpüsünü yuyub aparıb. Kənd ilə rayon arasında əlaqə kəsilib. Fövqəladə Hallar Nazirliyinin məlumatına görə 50-dən çox ailə qayıqlar vasitəsilə təxliyə edilib. Amma bəzi kənd sakinləri onlara hələ də yardımın olunmadığını deyirlər. Bərbat vəziyyətdəyik. Partlayış səsi gəldi əvvəl. Sonradan 10 dəqiqənin içində biz oradan evə gələnəcən Bu yaxşıdır, bu vəziyyət yaxşıdır görürsünüz. Evin ta 3-cü kubikinəcən su olub, toyuqlar bir 30 dənə alar, buğulubdur, un batıb orada, kartoşka, soğan batıb. Budur, hələ bugünə qədər, hələ dünəndən bu iş baş verib, indiyə qədər heç kim bizi axtarmayıb. Fəqət, fəvqəladə hallar, o çəkdiyiniz yeri, əvvəl çəkdiyiniz yeri, bir də ki, kəndin u başında yeni məhəlləni ancaq gediblər, axtarıblar. Bizi heç kim axtarmayıb. Rəsmi məlumata görə Astara Lənkəran bölgəsində dünən gecədən bu yana 350-dən çox sakin təhlükəsiz yerlərə təxliyə olunub. Amma görünən odur ki, hələ də yardıma ehtiyacı olanlar var. Bu və digər maraqlı videoları izləmək üçün YouTube kanalımıza abunə olun.